Tərəqqi Sosial Tədqiqatlar İctimai Birliyi, tərəfdaşı region Beynəlxalq Analitik Mərkəz və Açıq Hökumətin təşviqinə dair hökumət, vətəndaş cəmiyyəti dialoqu platforması, Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin dəstəyi ilə vətəndaş cəmiyyətinin bacarıqlarının inkişafı layihəsinin icrasını davam etdirir. Belə ki, layihə çərçivəsində dekabrın 26-sında Beynəlxalq Mətbuat Mərkəzində hökumətlə görüş mövzusunda tədbir həyata keçirilib. Tədbirdə Azərbaycanda QHT-lərin vergi qanunlarına yeni dəyişikliyi ilə bağlı üzləşə biləcəyi problemlər mövzusu müzakirə edilib. Qeyd edək ki, tədbirin keçirilməsində məqsəd vətəndaş cəmiyyəti təmsilçilərinin və hökumətin təmaslarının gücləndirilməsinə töhfə vermək, QHT-lərin fəaliyyətinin gücləndirilməsi məsələsində ciddi irəliləyişlərə nail olmaqdır.